Azərbaycanın özünə planlaşdırdığımız qədər bərpa olunan enerji lazım deyil və bu səbəbdən hədəfimiz ixracdır. APA xəbər verir ki, bu fikri Prezident İlham Əliyev Yevronews televiziyasına müsahibəsində deyib. O əlavə edib ki, bərpa olunan enerjidən istifadəyə olduqca düşünülmüş yanaşma tətbiq edilməlidir ki, elektrik enerjisi maksimum istehsal olunsun və təbii qaza qənaət edilsin ki, o əsasən indi Avropaya lazım olan qaydada nəql olunsun. Yalnız daxili gündəliyimizdən asılı olan və həll edilməli bir çox məsələlər. Şübhə etmirəm ki, tam reallaşacaq. Lakin beynəlxalq tərəfdaşlıq tələb edən məsələləri biz tərəfdaşlarımızla həll etməliyik deyə dövlət başçısı vurğuluyor. Prezident İlham Əliyev əlavə edib ki, Azərbaycan nəinki ənənəvi enerji mənbələrinə, o cümlədən bərpa olunan enerjiyə sərmayə yatıranlar üçün cəlbedicidir.